Ben hemşe fakretmişim. Bugün de fakredirim ki, ben Azerbaycanlıyım. Azerbaycanımızı tanıyak ve tanıdak. Odlar yurdumun azat gençleri, üç renkli bayrakla ordunda ilerli. İnanarak biz tek Allah'a birlikte gidiriz. Selam Azerbaycan! Hoş gördük hürmetli televizyon tamaşaçıları, stüdyomuzun konakları, 10 intelektualımız ve Azerbaycan gençliği hoş gördük sizi! Hoş gördüksün her birinizi, sizleri hususuyla görmek hoştu çünkü sizler her biriniz öz parlak oyununuzla, parlak galibinizle çoklarını heyretlendirmişsiniz, sevindirmişsiniz, tecrübelendirmişsiniz ve bugün de artık galibler galibi, onluğun, bizim kesen son 10 oyunumuzda olan galibler bugün bilik savaşındadır, intelekt yarışındadır. Ve sizler artık tamaşaçılarımız tarafından, Azerbaycan halkı tarafından sevilen evlatlarımızsınız. Sizlerle doğrudan gurur duyurlar. Herkes sizi efirde görende köksü kabarır ve fəxrilir, gururla deyir ki, bəli, mən fəxrilirim ki, mənim vətənimin, mənim torpağımın belə evlatları var. Belə bilikli torpağını sevən, vətənini sevən və daim öz bayrağının, himninin, torpağının, vətəninin, dövlətinin yanında olan, dövlətçiliyinin yanında olan gəncləri var. Bütün bunları sizlərə bəxş edən, sizlər üçün hazırlayan, səy göstərən, sizlər üçün, sizlərin intellektual səviyyəsinin, bizim gənclərimizin intellektual səviyyəsinin yüksəlməsi yolunda çaba göstərən, onlarla proyekt həyata keçirən, Azərbaycanın Gənclər və İdman Nazirliyidir və sizin vasitənizlə salamlarımızı və alqışlarımızı göndəririk Azərbaycanın Gənclər və İdman Nazirliyinə. Və keçən verişlərimizdə də dediyimiz kimi ara-sıra görürsünüz, prizlərimiz təzələnir. Burada bizə dəstək verən çox naziliklər var. Yəni, onlar hər biri sizin təəssübünüzü çəkirlər, sizləri belə görmək istəyirlər deyə böyük həvəsindən qatılırlar. Bu cərgədə Rabitə və İnformasiya Texnologiyaları Nazirliyini xüsusi qeyd edirəm və alqışlarımızı, salamlarımızı göndəririk.
Azərbaycanın təhsil nazirinin həmçinin minnətdarımızı bildirir ki, onlar daim bu verilişin yanındadırlar. Sizləri izləyirlər, biləsiniz ki, siz də onların nəzərindəsiz. Azərbaycanın təhsil nazirinə salamlarımızı göndəririk. Və təbii bütün bunları küll halında çox milyonlu tamaşaçılarına, dünyanın hər yerində yaşayan, qürbətdə yaşayan azərbaycanlılara da yüksək peşəkar səviyyədə çatdıran Azərbaycan Radio və Televiziya Verilişləri Qapalı Səhmdar Cəmiyyətinə salamlarımızı göndəririk. Elə bilirəm ki, artıq vaxtdır ki, sizə mərhələni bir də xatırladım. Biz oyunumuz 3 mərhələdən ibarətdir. Birinci mərhələdə bildiyiniz kimi seçim turudur. Seçim turunda mən Azərbaycanın dilbər görüşələrinə aid bir sual səsləndirirəm. Böyük sevgi ilə, böyük həvəslə səsləndirirəm bu sualları. Sonra vaxt getdi, deyirəm. Vaxt getdi, bu sizə işarə deyil. Studiyada bir zil səsi eşidəcəksiniz. Həmən bu zil səs. Bu səsdən sonra qarşınızdakı bəyaz düymələrə toxunacaqsınız. Kimin cəhdi uğurlu alınsa, qarşınızdakı fənər işıqlanacaq. Və o cavab vermək hüququ qazanacaq. Suala düzgün cavab verəcəyi halda artıq o oyuncuya çevrilir. Onun üçün ikinci mərhələ başlayırıq. Burada 5 mövzuda 9 suala cavab verəcək. Və təbii bilirsiniz ki, 2 köməyi də olacaq. Sonra da final, təbii. Final. Finaldan sonra da təbii bu gözəl azbət planşetini qazanacaq. Bura kimi hər şey aydındırsa, biz artıq tamaşaçılarımız sizi bir də yada salmaq istəyir, bir də sizi xatırlamaq istəyir. Tanışlıq. Diqqət. Rəşid Məmişov. Məhəmməd Məmmədli. Sevinç Hüseynova. Soltan Muradov. Əsəd Əliyev. Novruz Baxşəliyev. Nihal Əlizadə. Natiq Əhmədli. Sevinç Azayeva. Və Əşrəf Paşabəyli. Beləliklə, tanışdıqdan sonra sizlərlə ilk seçim turuna başlayıram. Bir də hər birinizə uğurlar arzulayıram. Və diqqət! Mənbələrin verdiyi məlumata görə, qədim Albaniya ərazisində 26 tayfa var idi ki, bunlardan biri yüksək mədəniyyətə malik olan Qarqarlar, Qarqar çayı boyunca bu Azərbaycan rayonunun ərazisində yerləşmişdilər, məskunlaşmışdılar. Vaxt getdi. Aha, Sevinç xanım. Mənim fikrimcə bu Ağdamdır. Sevinç xanımın fikrincə bu Ağdamdır. Tamamilə doğrudur. Sevinç Azayeva. Bilik yarışında, intellekt savaşında. Belə, Sevinç xanım, yolumuz həm Ağdamadır, həm də Ağdamlandı. Çünki Ağdamda da möhtəşəm işlər gedir. Bu dəqiqə inşallah bütün ərazidə bu böyük işlər davam edəcək. Bütün o həmin dediyimiz məktəblər, olimpiya kompleksləri, bağçalar, idman meydansaları, hər şey yollar. Bir sözlə, hər bir Bakıda gördüyümüz, digər rayonlarda gördüyümüz abadlıqlar olacaq. Baxaq. Belə, Sevinç xanım, keçən oyundan bizim yadımızdasınız. Parlaq oyun oynadınız, gözəl oynadınız və bugün də onu arzulayıram sizə. İndi tamaşaçılarımız bir də xatırlasınlar səni, buyur. Mən Azərbaycan Sevinç, 1997-ci ildə Bakı şəhərində anadan olmuşam. 2003-cü ildə 263 sayılı orta məktəbə getmişəm və hal-hazırda həmin məktəbin 11-ci sinifində oxuyuram. İnşallah hüquqşünas olmaq istəyirəm. İnşallah biz səni Mən Azərbaycanlıyam yarışmasında hüquqşünas kimi dəvət edəcəyik, tələbə kimi artıq və uğurlar arzulayırıq sənə. Sevinç xanım, bu mərhələ üçün şərtlərimiz aydındır. 5 mövzuda 9 suala cavab verəcəksiniz. Mövzularımız isə dil və ədəbiyyat, tarix və etnografiya, mədəniyyət və incəsənət, coğrafiya və ümumi mövzu.
Ümumi mövzuda her defa dediğimiz gibi çok maraklı suallar var, garibe suallar var. Her bir sahaya ait suallar var. Ve seçiminiz ve şümeyiniz olacak. İstenilen vakit bilirsiniz. İntelektüellerimiz de zalda kifayet kadar güçlü de buyun. Buyur seçim. Dil ve edebiyat. Dil ve edebiyat mevzusuyla Sevinç Hanım'la oyunumuzu başlayırız. Bir eşya, varlık veya hadiseye məxsus əlamətin başqa bir əşya, varlıq və ya hadisə üzərinə köçürülməsi, ona bənzədilməsi və biraz da şişirdilməsi. Necə adlanır? Vaxt getdi. Metafora. Metafora. Ama düzgün telaffuzu necə onun? Metafora. Metafora. Metafora, düzdür, metafora. Düz. Belə, növbəti sualımız. Birdən qapı döyüldü. Cümlədə işlənən feil, feilin hansı qramatik məna növünə aiddir? Vaxt yetməsin, məçhul növ. Məçhul növ, düzdür. Növbəti sualımız, diqqət. Siyəzən, Səngəçal, Dəmirqaya kimi əfsanələr mövzusuna görə əfsanələrin hansı növünə aiddir? Vaxt yetməsən, toponomik. Toponomik, düzdür. Sevinç xanım, yaxşı dişlər. İki köməyimiz var hələ. Mövzunu dəyişməliyik. Tarix və etnografiya. Tarix və etnografiya mövzusu ilə Sevinç xanımla oyunumuzu devam ettiririk. Dikkat! 629-705 illerde Albanya devletini hansı sülale idare etmiştir? Vaxt yetmesin Mehraniler. Vaxt yetmesin Mehraniler. Düzgün. Bile, növbəti sualımız. 1427 ilde baş vermiş Selmas döyüşünde Teymuri Şahruxun məğlub etdiyi Qaraqoyunlu hökmdarı kim idi? Vaxt yetməsin, İskəndər. Düzdür. Tarix və etnografiya mövzusunda üçüncü, sonuncu sualımız. 1618 ildə baş verən Sınıq Körpü döyüşündə Kırım türklərinin ordusuna kim rəhbərlik edirdi? Vaxt getdi. Köməkdən istifadə edirik. Köməkdən istifadə edirik. Kim kömək eləyə bilər? 1618 ildə Sınıq Körpü döyüşü Kırım türklərinin ordusuna kim rəhbərliyi edirdi? Variant var? Var. Variant. Buyur. Ağazadə Vüsal, Azərbaycan Respublikasının Prezidentinin Dövlətlər İçi Akademiyası, Hüquqşansı İxtisası 1-ci kurs. Mənim fikrimdə cavab Kırım xanı 2-ci Canıbəy Gəraydı. Canıbəy Gəray. Bax, belə bir variant Vüsal səsləndirdi. Bunu qəbul etmək, etməmək? Evet. Qəbul edirik. Qəbul edirik. Və Vüsal, neçə balla daxil olmuşdun? 678. 678 balın hər biri iki qat halaldır sənə. Və alqışlar tamamilə doğrudur. Canıbəy Gərayxan. Bunu yəni, olur həyəcandan dərhal yada düşmür, amma Canıbəy Gərayxan. Düzdür. Belə. Mövzunu dəyişməliyik. Ümumi. Ümumi. Ümumi mövzu ilə biz Sevinç xanımla oyunumuzu davam etdiririk. Çovğan oyunundan Nizaminin hansı poemasında bəhs olunur? Çovğan bilirsiniz, hansı oyundur? Atın üstündə belə indiki müasir xakkiyə oxşayan, nə bilim, topu götürüb qaçırlar bir-birinin əlindən almaq üçün. Yəni belə igidlərin, əsl cəngavərlərin oyunudur. Çovğan oyunundan Nizaminin hansı poemasında bəhs olunur? Vaxt getdi. Müzik
köməkdən istifadə edirik. Köməkdən istifadə edirik. Aha. Buyur. Gəlin irəli gəlin. Mikrofonu götürün. Mehdi Fəhmid, Milli Aviasiya Akademiyası 3-cü kurs, hüquqşünaslıq ixtisası. Mənim fikrimcə bu Nizami Gəncəvənin Xosrov və Şirin poemasıdır. Xosrov və Şirin poeması dedi. Bax belə bir intellektualımız belə bir variant səsləndirdi. Qəbul edirik. Bəli, çünki o oyunlarda özünü sübut eləyib və kifayət qədər ciddi intellektualdır və adeta düzgün cavablar, düzgün sığortalanmış cavablar verir. Alqışlar. Düzdür. Sevinç xanım, artıq köməyimiz yoxdur və iki sualımız hələ var. Özdə ümumi mövzuda. Diqqət. Bu göyərti növü kulinariyada salat və yeməklərə gözəl qoxusu və fərqli dadı ilə ayrı bir ləzzət qatmaq üçün quru və ya təzə halda istifadə edilir. Qız uşaqları bunu bilərlər. Onun çayı həzmi asanlaşdırmaq üçün yeməklərdən sonra içilir. Onun çayı həzmi asanlaşdırmaqdan ötürü yeməkdən sonra içilir. Söhbət nədən gedir? Vaxt getdi. Nane. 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 Düzdür. Nane. Sevinç Hanım, sonuncu sual deyik. Diqqət. Çar ordusunun Qafqaz korpusunda qulluq edən bu şəxs, müsəlman məktəbləri barədə layihə hazırlayaraq, 1832-ci ildə Rusiyanın Qafqaz hakimi Baron Rozenə təqdim etmişdir. Sözü gedən bu həmyerlimiz kimdir? Vaxt etməsən, Abbas Qulağa Baxıxan. Abbas Qulağa Baxıxan o cavabı və finaldasın. Finalda da uğurlar arasında daha cəsarətli, daha inamlı və həyəcansız oyun arzulayıram. Alqışlarla yola salırıq, Sevinç xanım. Belə, sizlərlə isə növbəti seçim turuna başlayırıq. Bu şəhərin yaxınlığında qədim Şatal şəhər qalası yerləşir. Şatal şəhərinin əsrlər boyu mövcud olduğu ərazi indi qala yeri yaxınlığındakı kənd isə, yəni o Şatalın əsrlər boyu, onun ərazisində olan yer, Şatal şəhərinin əsrlər boyu mövcud olduğu ərazi indi qala yeri yaxınlığındakı kənd. Bu kənd sevinc, şənlik, səadət mənasında şadlı adlanır. Bu şəhər hansıdır? Vaxt getdi. Vaxt getdi və Nihal xanım, Nihal Əlizadə, diqqət. Mənim fikrimcə bu Goranboy rayonudur. Nihal, bəli. Onu sənə kim deyib sən Rus sektorunu qutarmısan? Alqışlar tamamilə doğrudur. Goranboy, Nihal Əlizadə, bilik yarışında, intellekt savaşında. Yolumuz Goranboy'dandır. Təbrik edirəm və baxaq Goranboy'a. Belə, Nihal xanım, keçən dəfəki parlaq oyununuz hamının yadındadır. Doğrudan qürur verici bir oyunu maaşı elətdirdiniz və arzulayıram, güman edirəm, bugün deyil olacaq. İnşallah. Buyur, özün haqqında bir də tamaşaçılarımıza bilgi ver. Əlizadə Nihal, 1995-ci ildə Bakı şəhərində anadan olmuşam. 2012-ci ildə 147 nömrəli texniki humanitar liseyi bitirib, Azərbaycan Respublikası Prezidenti yanında Dövlət İdarəçiliyi Akademiyasının hüquqşünaslıq ixtisasına qəbul olmuşam. Hal-hazırda ikinci kursa keçmişəm. Belə, Nihal xanım, bu mərhələ üçün şərtlərimiz aydındır. 5 mövzuda 9 suala cavab verəcəksiniz. 3 sualdan bir mövzunu dəyişəcəyik və kişi müəyyəniniz var. Mövzularımızsa Dil və ədəbiyyat, tarix və etnografiya, mədəniyyət və incəsənət, coğrafiya və ümumi mövzu. Seçim? Tarix və etnografiya. Tarix və etnografiya mövzusu ilə biz Nihal xanımla oyunumuzu başlayırıq. Cənubi Azərbaycan ərazisində yaranmış ilk feodal dövləti olan bu dövlət,
Cənubi Azərbaycan ərazisində yaranmış ilk feodal dövləti olan bu dövlət, həm də bütün tarixi Azərbaycan torpaqlarını vahid şəkildə birləşdirmişdi. Bu hansı dövlət idi? Vaxt keçsin. Vaxt getdi. Mənim fikrimcə bu sacilər dövlətidir. Sacilər, düzdür. Belə, növbəti sualımız. 941-957-ci illərdə hakimiyyətdə olan və Salarilər dövlətinin yaradıcısı kimi tanınan hökmdar kimdir? Vaxt getməsin. Vaxt getməsin. Məhəmməd Marzban. Marzban İbn Məhəmməd, düzdür. Növbəti sualımız. 1386-cı ilin baharında Azərbaycana hücum edən Teymurun yürüşü tarixdə necə adlanır? Vaxt getməsin, 3 illik yürüş. Vaxt getməsin, 3 illik yürüş. Aferin. Mövzunu dəyişməliyik, Nihal xanım. Dil və ədəbiyyat. Dil və ədəbiyyat mövzusu ilə Nihal xanımla oyunumuzu davam etdiririk. Sözün sonradan qazanılan əlavə, törəmə mənası necə adlanır? Sual aydındır, yəni törəmə söz aydındır. Vaxt getdi. Sözün məcazi mənası. Məcazi, düzdür, düzdür. Aferin, aferin. Diqqət. O qədər arıqdır ki, iğnənin gözündən keçər cümləsində hansı bədii ifadə vasitəsindən istifadə olunub? Sual aydındır? Bəli. Vaxt geçsin. Getdi. O qədər arıqdır ki, iğnənin gözündən keçər. Və Füzulidə belə bir beyt var, maraqlı beytdir. O qəmlər kim mənim vardır, bəyirin başına qoysan, çıxar kafər cəhənnəmdən gülər, əhli əzab oynar. Yəni, mənim o qədər dərdim var ki, onu dəvənin başına qoysan, dəvə o qədər arıqlayar, iğnənin gözündən keçər. Deməli, o hara gəlir, biləsiz gələcəkdə rast gəlsə, Quranda belə bir ayə var ki, cəhənnəm əhli o vaxt xilas olacaq ki, dəvə iğnənin gözündən keçsin. Və Füzuli də deyir ki, mənim dərdlərim o qədərdir ki, onu dəvənin başına qoysan, dəvə arıqlayıb iğnənin gözündən keçər və gülər əhli əzab oynar. Çıxar kafər cəhənnəmdən gülər əhli əzab oynar. Belə. Köməkdən istifadə edirəm. Köməkdən istifadə edirik, darıxmırıq. Normal şeydir bu. Kim dəqiq bilir? Buyur, seç. Kim dəqiq bilir o? Kərimov Vernur, Azərbaycan Respublikası Prezidenti yanında Dövlət Tarixi Akademiyası, Hüquq Fakültəsi, 2-ci kurs. Mənim fikrimcə burada cavab litotadır, kiçik mənim. Litota. Bax, Elnur belə bir variant səsləndirdi, yada düşdü. Bəli. Litota, kiçiltmə mənasında. Litota, yadda saxlayırıq. Düzdür, tamamilə doğrudur və Elnur. Belə, diqqət. Təcnisin əsas növlərindən biri olan bu aşıq şeiri əsasən, qoşma formasında olur. Başlıca xüsusiyyəti, şeirdə qoşa dodaq samitləri, bəzən isə diş və dodaq samitləri olan sözlərin işlədilməməsi olan bu aşıq şeiri forması hansıdır? Vaxt getdi. Köməkdən istifadə edir. Buyur, seç, bax,
Mən bilirəm, hər kəs inanmadı. Buyursunlar. Buyurun. Əskərov Fatimə, 48 saylı məktəb 11-ci sinif. Məncə bu dodaq dəyməz təcnisdir. Dodaq dəyməz deyir. Cavabı qəbul edirik. Qəbul edirik və alqışlar düzdür, tamamilə doğrudur. Yəni uşaqlar, yəni bunun sadə yolu budur. M, B, P hərfləri işlənmir. Bir də var, hələ bunun başqa variantları da var. Dil dönməz, elə çətin şeirlər var ki, aşıq şeirində ümumiyyətlə çox böyük dəryadır. Bunu bilmiş olduq, ən azı. Belə. Mövzunu dəyişməliyik. Niyar xanım, darıxmırsınız? İmumi mövzu. İmumi mövzu. İmumi mövzu ilə Nihal xanımla oyunumuzu davam etdiririk. Bu idman növünün ilk adı sətrəncdir. 1934-cü ildə ilk Azərbaycan çempionatı keçirilmiş. Yəni ilk Azərbaycan çempionatı bu növ üzrə 1934-cü ildə keçirilib. 1934-cü ildə ilk Azərbaycan çempionatı keçirilmiş bu idman növü hansıdır? Vaxt getdi. Şahmat. Şahmat. Setrenç, yəni şahmat. Qədim deyiblər. Düzdür, şahmat. Diqqət. Qədim milli zərb aləti olan bu musiqi aləti ilkin formasını dövrümüzə qədər saxlayıb. İlkin formasını dövrümüzə qədər saxlayıb. Barmaqlarla ifa edilən və üzərinə nərə balığının dərisi çəkilən bu musiqi alətimiz hansıdır? Vaxt getdi. Qaval. Qaval, düzdür, düzdür. Diqqət. Əsasında film çəkilmiş Böyük Dayaq romanının müəllifi kimdir? Sual aydındır? Bəli. Vaxt getdi. Mirzə İbrahimov. Mirzə İbrahimov, deyirik. Bəli. Və bu cavab, təəssüflə demirəm, sevinclə deyirəm ki, düzdür. Mirzə İbrahimov, bəli. Təbrik edirəm, təbrik edirəm finalda. Uğur arzulayıram. Daha səlis, daha cəsarətli və ürəkli oynamağı arzulayıram. Sizlərlə isə növbəti seçim turuna başlayırıq. Diqqət, Bakı nefti, Quba alması, Göyçayınları, Sabirabad qarpızı, Gedəbəy kartofu ilə tanınır. Bəs İpəyi ilə tanınan şəhərimiz hansıdır? Vaxt getdi. Natiq Əhmədli. Mənim fikrimcə cavab Şəkidir. Şəki. Bəli. Düzdür, Şəki. Natiq Əhmədli, ilk yarışında intellekt olsun. Belə, yolumuz Şəkidəndir, Natiq. Baxaq Şəkiyə.
Belə, Natiq, Şəkiyə kiçik ya bir səyahət elədik. Təbii bütün bunları görmək lazımdır. İndi tamaşaçılarımız səninlə yenidən tanış olsunlar. Buyur. Mən Əhməd Natiq, 1995-ci ildə Salyan rayonunda anadan olmuşam. 2012-ci ildə Bakı Dövlət Universitetinin Beynəlxalq Münasibətlər və İqtisadiyyat Fakültəsinə daxil olmuşam. Belə, şərtlərimiz aydındır. 5 mövzuda 9 suala cavab verəcəksin, 3 sualdan bir mövzunu dəyişəcəyik və şişəməyən olacaq. Dil və ədəbiyyat, tarix, etnografiya, mədəniyyət və incəsənət, coğrafiya və ümumi mövzu. Buyur, seçim. Tarix və etnografiya. Tarix və etnografiya mövzusu ilə biz Natiq ilə oyunumuzu başlayırıq. 19-cu əsrin 30-cu illərində müstəmləkəçilik əleyhinə olan üsyanlardan istər iştirakçıların sayına görə, istərsə də təsir dairəsinə görə ən güclü üsyan hansı olmuşdur? Vaxt getməsin, Quba üsyanı. Quba üsyanı, düzdür. Növbəti sualımız. Rütbəsi xanlıqlar dövründə xanlar tərəfindən verilən və xanlıqda asayiş qoruyucusu olan, həm də qoşunun əsasını təşkil edən bu şəxslər necə adlanırdı? Vaxt getdi. Xanlıqlar dövründə xanlar tərəfindən rütbə verilir və bunlar həm də asayişin qoruyucusudur. Maaflar. Maaflar, düzdür. Diqqət. Müvafiq olaraq sonuncu Saci və Salari hökmdarları kim olub? Sonuncu Saci və Salari hökmdarları. Vaxt getdi. Köməkdən istifadə edirik. Köməkdən istifadə edirik. Buyur, söz. Kömək götürmək adi bir şeydir. Fərid Məmmədov. Buyursun, gəlsin. Məmmədov Fərid, İdarəçilik Akademiyası 2-ci kurs. Bu sonuncu salari hökmdarı İbrahim Mərzban, sonuncu sadəcə hökmdarı isə Deysəm Sadəcə. Deysəm Sadəcə. Bax, belə bir variant səsləndirdi. Qəbul edin. Fərid, qəbul etdik. Düzdür, tamamilə doğru. Alqışlar, Fərid əm. Belə. Mövzunu dəyişməliyik. Dil və ədəbiyyat. Dil və ədəbiyyat mövzusu ilə biz Natiq ilə oyunumuzu davam etdiririk. Əsas tərəfin ifadə vasitələrinə görə söz birləşmələrinin hansı növləri var? Vaxt getdi. Əsas tərəfin ifadə vasitələrinə görə... Fiili birləşmələr və ismi birləşmələr. Düzdür, alqışlar. Növbəti sualımız. Diqqət. Biz bütün qüvvəmizi vətənin müdafiəsinə sərf edəcəyik. Cümləsində əvəzliyin hansı məna növlərinə aid nümunə vardır? Vaxt getməsin, şəxs əvəzliyi və təyin əvəzlik. Düzdür, alqışlar. Üçüncü, sonuncu sualımız, diqqət. 18-ci əsr Azərbaycan, Qazax mahalı, Vidadinin evi, arxa tərəfdə Kür çayı şırıl-şırıl axır. Dram əsərində bu parça necə adlanır? Vaxt getdi. Köməkdən istifadə edirik. Nə gözəl. Buyur, seç.
Elgün Ataxanlı kimi idi. Mən Elgün Ataxanlı İdarəçi Akademiyası 1-ci kurs tələbəsi. Mənim fikrimə cavab remarkadır. Remarka. Bax, belə bir variant səsləndirdi. Natiqin əli alnına getdi, bilmirəm yadına düşdü, yoxsa yada düşdü. Yadına düşdü. Qəbul edirik. Edirik. Remarka, düzdür. Elgün alırlar, bəli. Və təbii, Natiqə də yadına düşdüyünə görə. Belə, biz mövzunu dəyişməliyik. Coğrafiya. Coğrafiya? Aha, coğrafiya mövzusu ilə biz Natiq ilə oyunumuzu davam etdiririk. Gədəbəy, Tovuz, Şəmkir, İnzibati rayonları hansı iqtisadi coğrafi rayonun ərazisində yerləşir? Vaxt getdi. Gədəbəy, Tovuz, Şəmkir, İnzibati rayonları hansı iqtisadi coğrafi rayonun ərazisində yerləşirlər? Gəncə Qazax iqtisadi coğrafi. Gəncə Qazax, düzdür. Diqqət. Bu çay Azərbaycanın şimal-şərq yamacından axıb Xəzər dənizinə tökülür. Uzunluğu 108 kilometr olan bu inzibati rayonun adı ilə adlandırılan çay hansıdır? Vaxt getməsin Qusar çayı. Vaxt getməsin Qusar çay, düzdür. Matik, sonuncu saldıyıq, diqqət. Kürçökəyliyi təbii vilayətində Acınohur və Ləngəbiz tirələrinin cənub ətəklərində yerləşən bu fiziki coğrafi rayonun ərazisində 4-cü dövrün çöküntüləri geniş yayılmışdır. Bu fiziki coğrafi rayon hansıdır? Vaxt getdi. Şirvan fiziki coğrafi rayonu. Kürdü Şirvan. Natiq bütün suallara elə cavab verdi. Mən hər dəfə ürəyimdə belə bir fikir var. Bu dəqiqə yanlış cavab verəcəm. Aferin, düzdür. Kürdü Şirvan. Gəl, finaldasın. Finalda uğur arzuluyuruq. Alqışlarla yola salırıq. Belə, sizlərlə isə növbəti seçim turuna başlayırıq. Badamlı mineral bulağı Azərbaycanın hansı inzibati rayonunda yerləşir? Vaxt getdi. Rəşid Məmişov. Mənim fikrimcə bu Şahbuz rayonudur. Şahbuz düzdür, tamamilə doğrudur. Rəşid Məmişov. İlk yarışında, Kelek savaşında. Rəşid, təbrik edirəm və yolumuz Şahbuzdandır. Baxaq. Belə. İndi tamaşaçılarımız səni daha yaxından tanısınlar. Buyur. Məmişov Rəşid, 1994-cü ildə Bakı şəhərində anadan olmuşam. 2000-ci ildə 253 nömrəli məktəbi daxil olmuşam və 2012-ci ildə o məktəbi bitirərək Azərbaycan Respublikasının Prezidenti, yəni Dövlət Tərcih Akademiyasına daxil olmuşam. Hal-hazırda ikinci kurs tələbəsiyəm. İkinci kursda. Uğurlar arzuyuruq, Rəşid. Sən də oyunun çox gözəl idi, parlaq idi və güman edirəm, bu gün deyil olacaq. Buyur. Rəşidlərimiz aydındır. 5 mövzuda 9 suala cavab verəcəksən. 2 3 sualdan bir mövzunu dəyişəcəyik və 2 məyin olacaq. Buyur. Coğrafiya. Coğrafiya. Coğrafiya mövzusu ilə biz Rəşidlə oyunumuzu başlayırıq. Azərbaycanın Gürcüstan ilə həmsərhəd olan iqtisadi coğrafi rayonları hansılardır? İqtisadi coğrafi rayonları. Vaxt getməsin. Şəki, Zaqatala və Gəncə Qazax. Düzdür. Düzdür. Diqqət. Başlanğıcını Böyük Qafqazın cənub yamacından götürən bu çayın uzunluğu 55 kilometrdir.
Əyri çayın sağ qolu olan və Qax rayonu ərazisindən axan bu çay hansıdır? Vaxt getdi. Başlanğıcını Böyük Qafqazın cənub yamaçlarından götürür. Əyri çayın sağ qolu. Kürmük çaydı. Kim? Kürmük çay. Düzdür. Düzdür, Kürmük çay. Diqqət. 1987-ci ildə yaradılmış bu qoruq Qarabağ vulkanik yaylasının cənub hissəsində Böyük İşıqlı dağının yamacında 2650-2700 metr hündürlükdə yerləşir. Bir gölün adını daşıyan bu qoruq hansıdır? Vaxt getdi. Mənim fikrimcə bu Qaragöl qoruğu. Qaragöl qoruğu, düzdür. Düzdür. Coğrafiya mövzusunu yekunlaşdırdıq. Rəşid, mövzunu dəyişməliyik, buyur. Tarix və etnografiya. Tarix və etnografiya mövzusu ilə biz Rəşidlə oyunumuzu davam etdiririk. Qaraqoyunlu dövlətini idarə edən Baharlı sülaləsinin dövlət başçıları hansı titulu daşıyırdılar? Qaraqoyunlu dövlətini idarə edən Baharlı sülaləsinin dövlət başçıları. Vaxt getdi. Kömək götürürəm. Buyur. Elnur, Elgün Ataxanlı, seç. Elgün Ataxanlı. Buyur, Elgün, gəl. Mənə ikinci cavab padişah tituludur. Padişah titulu. Razım. Bu qəbul etmək yada düşdü. Bəli, alqışlar Elgün Ataxanlıya da. Düzdür. Düzdür. Biləm. Yəni, biz bəzən ədəbiyyatda, tarixdə danışıqda yeri gəldi padişah, şah sözünü işitir, amma bu, yəni, heç də belə göründüyü qədər sadə deyilmiş. Xüsusi tayfa, yəni, bunlarda məhz bu Baharlı tayfasında padişah imiş. Va belə, təbii oradan yayılıb sonra. Diqqət, 1920-ci ildə Sovet rejiminə qarşı baş verən bu üsyana Molla Hafiz Əfəndi rəhbərliyi edirdi. Molla Hafiz Əfəndi rəhbərliyi edirdi. Bu üsyan harada baş vermişdir? Zaqatala'da. Zaqatala, düzdür. Diqqət. İkinci Şahverdi xanın oğlu olan bu xan, Gəncə xanlığının ikinci xanı olmuşdur. 1760-1780-ci illərdə hakimiyyətdə olan və ikinci İrakliyə xəraz verməkdən imtina edən bu xan hansıdır? Məhəmməd Həsən xan. Məhəmməd Həsən xan, düzdür, düzdür. Beləliklə, biz bu mövzunu yekunlaşdırdıq. Dil və ədəbiyyat. Dil və ədəbiyyat mövzusu ilə biz Rəşidlə oyunumuzu davam etdiririk. Yeni il, orta əsrlər, bu saat, qədim dövr birləşmələri neçənci növ təyini söz birləşmələridir? Birinci növ təyini söz bilir. Birinci növ vaxt getməsin. Xeyn. Düzdür, birinci növ təyini söz birləşmələridir. Dil və ədəbiyyat mövzusunda ikinci sualımız. Şirin xatirə tək qalacaqdır dünyada sevərək yaşayanlar, sevilərək ölənlər. Beytində işlənən tək sözü hansı nit hissəsinə aiddir? Qoşma. Qoşma, düzdür. Və Rəşid, sonuncu sualdayıq. Hələ bir köməyində var. Darıxmırsan. Füzulinin hansı əsərinin ikinci adı? Nişançı Paşaya Məktub adlanır. Bax, belə bir sual. Belə bir maraqlı sual. Vaxt getdi.
Kömək götürürüm. Kömək götürürük. Mən burada zala bir alqış deyirəm. Aferin. Buyur, seç. Fərid Məmmədov. Buyur, gəl, Fərid. Fərid Məmmədov, İdarəçilik Akademiyası 2-ci kurs. Mənim fikrimcə bu şikayətnamə əsəridir. Şikayətnamə əsəri. Bir. Deyirsən ki, yəni onun ikinci Nişançı Paşaya məktubdur. Əsərin ikinci adı. Bax, belə bir variant səsləndirdi. Məzlaş. Fərid, sən niyə dedin ki, orada Paşa sözü olduğuna görə yəqin o da şikayətnaməni Türk Sultanına, yəni onunla əlaqəli olaraq yazıb, ona görə dedin. Qəbul elədik. Düzdür, tamamilə doğrudur, bəli. Alqışlar Fəridə. Şikayətnamə və finaldasan. Finalda uğurlar arzulayıram. Alqışlarla yola salırıq. Belə, bugün finala 4 intellektualımız çıxıb. Hər dördünə uğurlar arzulayıram və final. Diqqət. Beləliklə, bugün zəkaların savaşında 10 intellektualın bilik savaşından 4 nəfər sıyrıldı və 4-ü də finala gəlib çıxdı. Bu da təbii çox xoş bir göstəricidir. Finalçılarımız Rəşid Məmişov, Nihal Əlizadə, Natiq Əhmədli və Sevinç Azayeva. Şərtlərimiz isə seçim turunda olduğu kimidir. Sualı səsləndirirəm, vaxt getdi deyirəm, yenə zil səsi gözləyirsiniz və qarşınızdakı bəyaz düyməyə toxunursunuz. Cavab vermək şansı qazanan intellektualımız düzgün cavab verdiyi halda artıq qalibdir. Digər intellektuallarımızın bir şansı qalır ki, düymədə onları qabaqlayan intellektual yanlış cavab versin və təbii heç birimiz arzulamırıq heç bir oyunçuya, intellektuala. Beləliklə, diqqət, final. Final sualı isə belədir. O, 1919-cu ildə Qazax rayonunda anadan olmuş, 2010-cu ildə isə Bakı şəhərində vəfat etmişdir. O, 1935-ci ildə ilk dəfə səhniyə çıxaraq, Üzeyir Hacıbəyovun bəstələdiyi Kalxoz çölləri mahnısını ifa etmişdir. Yəni, rəqsi ilə təbii. 1936-39-cu illərdə Azərbaycan Dövlət Filarmoniyası mahnı və rəqs ansamblının solisti, sonralar isə rəqs qrupunun rəhbəri olmuşdur. 1967-ci ildə Sevinç Qızlar ansamblını yaratmışdır. Onun oynadığı İnnabı, Tərəkəmə, Vağzalı və Naz Eləmə rəqsləri xüsusilə məşhurdur. Repertuarına Rus rəqsləri, Özbək rəqsləri, Ərəb rəqsləri də daxil olan bu xanım, Leyli Məcnun operasında, Arşın Malalan və O Olmasın, Bu Olsun komediyalarında rəqslərə quruluş verib. Azərbaycanın xalq artisti adını almış bu rəqqasəmiz kimdir? Vaxt getdi. Vaxt getdi. Rəşid Məmişov. Leyla Hacıyeva. Belə, Rəşid artıq iştirak eləmir seçim turunda. Vaxt getdi. Vaxt getdi və Nihal xanım, Nihal Əlizadə. Burada cavab desən, Əminə Dilbazi. Belə, Natiq, variant yoxdur. Sevinç xanım, variant yoxdur ümumiyyətlə. Bəli, və düzgün cavab məhz Nihal xanımın dediyi kimi Əminə Dilbazi idi. Nihal Əlizadə, təbrik edirəm. Bir də deyirəm, bax bu, mən Azərbaycanlıyam intellektual oyununun qalibi fəxri fərmanı. Hörmətli nazirimiz Azad Rəhimovun imzası ilə bir də sənindir, təbrik edirəm. Net bu qartı qazanmışsan, qaldı planşet. Yəni, indi daha ürəklə deyirəm, yəni onlardan soruşdum, dedilər, variantımız yoxdur. Ona görə ürəklə deyirəm ki, halal haqqındır, çünki ən yeganə düzgün variantı. Bu, gözəl. Azbət. Azbət planşeti artıq sənindir. Uğurlar arzulayıram və
Bir de daha bir yarış gözləyirsəniz dörtlükdə. İnşallah dörtlükdə də belə inamlı olsan inşallah və uğurlar arzulayıram. Yəqin ürək sözlərim var. Buyur, ürək sözlərim varsa buyur. Mən bu verilişi bizim üçün şərait yaratdıqlarına görə, bu verilişi hər şeyə gətirdiklərinə görə bütün nazirliklərə, Gənclər və İdman Nazirliyinə, Rabitə və Texnologiya Nazirliyinə və Təhsil Nazirliyinə və sizə bütün işçi heyətə təşəkkür edirəm. Aferin, öz biliyinizə güvənin və həmişə hər biriniz qalibsiz və Nihal, bir də ürəkdən təbrik edirəm və xüsusi qürurla, alqışlarla yola salırıq Nihal xanımım, Nihal Əlizadəm. Hər biriniz bugün qalibsiz, hər biriniz bugün Azərbaycan xalqının sevimli övladlarısınız. Yəni, zaldan gəlib intellektuallarımıza kömək edən oyuncularımızda, hər biriniz bilin ki, artıq populyarsınız, sevilirsiniz Azərbaycanda və sizləri tanıyırlar. Beləcə, həmişə sevimli olun, həmişə tanınmış olun və Azərbaycanın gənclərinə eşq olsun ki, gələcək onların əlindədir. Var olsun Azərbaycan gəncliyi!